İmtahanın idarə olunması üçün 61 imtahan rəhbəri, 659 nəzarətçi müəllim ayrılmışdı. İmtahan Baqı şəhərində 9, Naxçıvanda 1, Gəncədə 2, Sumqayıtda, Şəkidə, Ağcaqəbədidə, Göyçayda, Şirvanda, Lənkəranda və Xaçmazda bir binada keçirildi. Azərbaycan dili fənninin üzrə imtahanında elektron ərizələrini 25 aprel 2014-cü il tarixinə kimi təsdiq etdirmiş rus bölməsinin abituriyentləri iştirak edirdilər. Lənkəranda keçirilən imtahanda iştirak etmək üçün 134 abituriyent entəriz də təsdiq etdirmişdi. 134 məzunundan abituriyentdə 5 nəfər iştirak etmədi. Həmin o 5 nəfərdən bir nəfəri şəxsiyyət vəsqası olmadığını görə imtahan binasına qıraxa olmadı. Bu imtahanda qeyri-məqbul alanlar və imtahanda iştirak edə bilməyənlər iyul ayının üçüncü günündə baxıda keçiriləcək imtahanda iştirak edə bilərlər. Qeyd edək ki, Rus bölməsi abituriyentləri üçün keçirilən Azərbaycan dili fənninə üzrə imtahan 45 dəqiqə ərzində aparılır və abituriyentlərə həmin fəndən 30 test tapşırığı təqdim edilir. Hər düzgün cavab 1 balla qiymətləndirilir. Səhv cavablar düzgün cavabların nəticəsinə təsir göstərmir. İmtahanın nəticəsi məqbul və ya qeyir-məqbulla qiymətləndirilir. Abituriyentin məqbul alması üçün onun topladığı bal 15-dən az olmamalıdır. Məhəmməd Rzayev, Elviz Nəsirli, Lənkəran